Verilişdə cinayət törədən qadınlardan danışıb, qadın cinayətlərinin səbəbini araşdıracağıq. Mövzunun aktuallığı qadınların daha çox cinayət əməlləri törətmələri ilə bağlıdır. Axı bu qadınların ailə qurmaq, ana olmaq, evin ocağını qorumaq kimi əsas vəzifələri var. Qəhrəmanlarım damdakılardır. Günay Nuriyeva, 32 yaş. Narkotikların qanunsuz saxlanması, satışı və istifadəsinə görə 7 il müddətinə azadlıqdan məhrum edilib. Məhkum Günay Nuriyeva. 32 yaşım 32 var. 32 yaşım var. Naxçıvanda doğulmuşam, Şahbuz rayonunda. Cəzə almışam, narkotiklə tutulmuşam. 7 il cəzə almışam. 2-3 ayını? Gedibdi, qalır 4 il, 9 ay. Günə-gün sayıram. Gəl həqiqəti deyək ki, sən ilk öncə narkotika başlamamışdan qabaq, səni bu yola sürükləyən elə özünün rəfiqələrin olub, düzdür mü? Qadının düşməni qadındır. Bir yerdə qadın, cinayət də ola bilər kişidir. Amma belə real həyatda qadının düşməni qadındır. Hansısa bir kişi qıza demir də, get, çox özür istəyirəm, get pis yola düş. Amma qadın qadına tez rahatçılıqla deyir onu. Yaxınlarım, tanışlarım. Yəni, mən bilmirdim narkotiklə tutularam. Heç yatam yuxuma da girməz ki, mən narkotiklə hansansa tutularam. Elə bilirdim, kimsə də tutulsa, mən tutulmaram. Çünki güclü eləmirdim, böyük... Elə də narkotika yəni meyilli olmamışdım. Mən elə bilirdim, bir dəfə ilə, iki dəfə ilə, heç olmaz mənə. Kim nə biləcək? Günü bugün amma türmədəyəm. Bəs eşitməmişdin ki, həmişə deyirlər ki, narkotik bir bağlılıqdır. Yoxsa mən çox inanırdım ki... Mən elə bilirdim, bağlanmaram. Mən elə bilirdim, çəkməsəm də olar, qala bilərəm. Gün olubdur ki, mən bir də baxmışam ki, 6 gündür yatmıram. Halbuki təzə-təzə çəkəndə 2 gün, 3 gün yatmırdım. Bir müddətdən sonra 6-7, baxdım güzgü gözümə, qorxdum özümdən. Amma yenə də uzaq dura bilmirdim. Çevirəm məni uzaqlaşdırmırdı. Necə başladı? Bax, Naxçıvanda yaşayan bir qız. Sevgilisi olan bir qız. Bakıya qaçan zaman. Nə deyib qaçırdın, nə deyirdin, gedirdin? Gedirəm gəzməyə. Naxçıvanda elə də çox gəzməyə yerimiz yoxdur. Yəni, biraz Bakını tamam fərqli bilirəm də mən. Tamam fərqli. Burada da tanıdığım bir rəfiqəm var idi. O mənə çağırdı ki, Bakıya mənim yanımda, mənim yanımda da qalarsan bir ay, iki ay. O bir ay, iki ay, mən mart ayında getmişəm Bakıya, noyabrda tutulmuşam. Qayıda bilmədim. Şəxsiyyət vəsiqəm itdi, sənədlərim itdi onların evində. Mən düşünmədim ki, niyə mənim sənədlərim itdi. Valideynləri də aldadırdın? Çox. Mən anamı aldatmamalı idim, mən anamı aldadırdım. Haçan gəlirsən? Gəlirəm, amma bir günə, iki günə gəlirəm. Bir, iki gün keçirdi, bir həftə, bir ay olurdu. Bəs sənin narkotik rəfiqələrin həmişə pulsuz verirdi, yoxsa necə? Təzə-təzə pulsuz verirdilər mənə. Təzə-təzə qabağıma, indi yenə deyirəm, çəkənlər bilir. Jargon sözlərdən onlar birdən istifadə edərəm. Əlbəttə, setlə atırdılar rahat. Mənim qabağıma, amma gün oldu ki, mənim qabağıma qramlarla atırdılar. Setlə atılanda pul verirdim, qramdan bir baxırdım ki, bir şey çoxa gedir. Mənə dedilər, bir qramı bu qiymətədir. Deyirdim, o problem yoxdur. 5 qram versinlər, 10 qram versinlər, heç bir çəkim. İşləyirdin o vaxtı? Naxçıvanda işləyirdim mən. Nə işləyirdin? Salonda işləmişəm, restoranda işləmişəm. Mənim anam alverçidir. Və qazancın nə idi ki, bax ona pulunu necə verirdin? Əgər narkotik istifadə etsənsə, sənət pul tapılacaq. Deyir ki, siqaret çəkən insan çörək olmur, siqaret olur ha. Eyni elə. Mən 2 dənə oğlanla tutulmuşam. Onlar mal götürməyə gediblər, məni də yanlarında götürüblər. Mən yolun yarısında qayıtmaq istəmişəm. Yol boyu demişəm, mən qayıtarım, mənim bir əlimdə birisi var. Qayıda bilməyəcəm mən bu yolu bir də geriyə. Mənə dedilər, problem yoxdur, o nə deməkdir? Biz sənin yanındayıq, sən bizlə gedirsən. Onsuz da mənim üstümdə də, yəni mal olmayıbdır o. Üstüm boş tutulmuşam mən. Sadəcə olaraq onların yanındayımsa, deməli mən də satıcıyam, daşıyıcıyam. Bu qrupun bir üzvüyəm. Əslində, mən müalicə də ala bilərdim. Amma insanın burasında da narkotik. Narkotik insanın beynində elə bir fəsad yaradır ki, yəni o ömrü boyu yadımdan mənə çıxmayası bir şeydir. Sadəcə olaraq mühitimi dəyişə bilərdim, çevrəmi dəyişə bilərdim. Düzdür, evimdəkilərə də desəydim, bəlkə də məni çəkindirərdilər. Dəyişərdim. Bəlkə də dəyişərdim. Niyə bəlkə də deyirəm? Yəni, bura düşməsəydim, bəlkə də deyirəm. Amma bura düşdümsə dəyişərim. Demişəm. Bəlkə bura düşməsəydin, dəyişməyəcəydin? Dəyişməyəcəydim. Mən sizə bir söz deyim, günü bugün əgər cəmiyyətin, insanların əgər
narkotikte patıdırsa, yine deyirəm, jargon sözlerden istifadə edirəm, üzüldü sayısın. Patı metavitamindirsə, mən metavitamini seçəsiydim. Sabahsı günü gerayindirsə, mən onu seçəsiydim. Onda belki elə həbsə düşməliydin ki... Şükür, bugünümə şükür edirəm. Əhatəvi də dəyişəsən, səhvlərvi də görəsən. Yaxşı ki tutuldum. Lomkadan necə çıxdın? Mən lomkam olmayıb. Həmişə demişəm, patın lomkası yoxdur. Patın lomkası sadəcə olaraq yatmaqdır. Yatırdın. Ancaq yatırsan. 2 gün, 3 gün yatırsan, durursan, yemək yersən, təzdən bir də yatırsan. 2-3 günə özünə gəlirsiniz. Amma məni qoymurdular özümə gələn. Mən yatırdım, dururdum, baxırdım ki, yenə mənim qabağımda patı var. Ona görə mən uzaqlaşa bilmirdim. Neçə gün qızıydınız bir evdə qalan? 3. 3-ü də istifadəçiydim. Onlar buradadılar ki, mən çıxanda haçansa onları görəsəyəm. Yəni, onların adını da verməmişəm. Günü bugün də onlar mənim buramdadır. Malı oğlanlara məxsus ola-ola, mən dedim ki, mənim telefonumla danışılmışdı. İran, xarici İran vətəndaşı ilə mənim telefonumla danışılmışdı deyənə. Ağablığından istifadə ediblən. Bəli, baş keçirəm. Çıxanda nə edəcəksən? Cəzalarını kəsmək istəyirsən, yoxsa? Yox. Deyirsən? Allah. Allaha tapşırmışam. Sadəcə olaraq məni çıxarda bilərdilər. Çünki mən satıcı deyildim axı. Mən istifadəçi idim. Dedin, xahiş elədin onlardan. Dedim də. Dedim. Nə dedilər? Çıxırıq, sanmız çıxaq. Gedirik, sanmız gedirik. Dedim, hə. Yolda ki, necə dedim, məni qaytarım. Mənə qayıtdılar ki, sən bizi yarı yolda qoyursan. Yə, bəlkə bizi satdın. Mən o sözə görə getdim. Yoxsa mən getməsəydim. Yolun yarısında mən düşəsəydim. Hiss eləmişdin. Bilirdim. Sən hiss eləmişdin. Necə tutuldun? O an necə gözün qabağına gəldi? Cəlləbat rayonun içində tutulduq biz, girişdə tutulmuşuq biz. Yəni, bir onu bilirəm ki... Əlin ayağına istəyəm, qoxdum. Nə bilim, heç o istəyəm, onu heç xatırlamaq istəmərəm. Dedilər, mal sənindir, dedim, yox, mənim deyil. Dedilər, necə oğlan deyir, sənindir. Dedim, oğlan deyirsə, mənimdirsə, demə, mənimdir. Oğlanlar qoyub sənə qaçırdı orada? Biri qaçırdı. Vallahi ki, maşın yaxınlaşdı, bilmədim ki, haradan yaxınlaşdı. Qaçmaq səsini qaçırmadın? Qaçmazdım da. Qaçmazdım da. Bu, burada var idi. Hara apardılar sizi? Cəlləbat rayon baş idari. 2 gün orada saxladılar. Sonra da vurdular Bakısındakı təhsilxanasına, Kürdəxanaya. Bir ilə 6 ayda orada qalmışam. Heç həbsi görməyən bir adam? Yox. İçəri girəndə? İnsan vardı, mən Kürdəxanada həmişə mənə deyirdilər ki, istintaqda hərə bir tərzdə gəlir, hərə bir xasiyyətdə girir içəri. Sən elə girdin ki, elə bil, elə bu türmədə də neçə ildir, sən oturub çıxmışsan. Dedim, yox, sadəcə olaraq 2 gün o istintaqda qaldım, İVS-də qalandı, o mən bildim ki, mən türməyə gedirəm. Belə olmağın adı yoxdur. Narkotik istifadə edib belə olurdun, ha. İndi ayıl. Daşı qutardı kayf. Sən üçün kayf bitdi. Anan nə dedi? Mən ona mənim tutulmağımı televiziyadan görübdü. Xəbərlərdən görübdü. Xəbər olmuyor. Yox, xəbər verməmişsin. Yox, verə bilməmişəm. Mən orada dedilər ki, İVS-də. Get, Kürdəxanada sənə telefon veriləcək. Mən 2 gün qaldım İVS-də, qapının ağzında oturdum. Qarmışqadan ancaq gözümün suyunu tökürdüm ki, bir dənə mənə telefon verin, mənim anam bilsin ki, mən buradayam. Mənim günü bugün anam xəbərlərə baxmır. Günü bugün mənim anamı zaftırıq eləmir. Yəni, mən bunu əminəm də bilirəm. Mənim anam deyir, sən açan girərsən mənim evimə, mən zaftırıq edirəm. Mənim anam deyir, açan deyirsən girərsən evimə, mən rahatsızlıqla xəbərlər qoyub baxaram. 4 kanal, 5 kanal dalbadal mənim xəbərlərimi veribdi, anons veribdi. 2023-də göstərilə cəzəmə məhsəsində əfv oldu. Əfvdə, sağ olsun, çəkilişdə məni göstəriblər. Getmişəm, anama zəhv vurmuşam. Anam deyir, bala, elə bildim, sən əfvə düşmüsən. Mən elə biləm, səhə buraxdılar, deyirəm, yox, ay, anam. Amma haçansa bu da olacaqdır, ümidimi itirmirəm ki.
Məhkumun ümidi öldü, özü öldü. Mən günü bu gün bilirəm ki, haçansa mənim üçün bu qapı açılacaq. Düzdür, 7 il almışam, kalendarda otura bilərəm, günə gündə yata bilərəm. Amma ümidimi itirmirəm. Şükür, rəhbərlik yaxşıdır, məhsisə yaxşıdır. Bizsiz, məhkum biraz anlayışı bizdə fərqlidir. Çöldəkilərə tamam fərqlidir məhkum anlayışı, türmə anlayışı tamam fərqlidir, amma baxırsan ki, yox. Bir insana ki, keçəndə əgər xanım deyirlərsə, deməli sən məhkum deyilsin, sən hələ də bir qadınsan, bir xanımsın. Kim idi günahkar, bax sən gedəndə? Bakıya gedirdin, bəlkə kimsə evdə tutub sənə saxlamalı idi, ananın cazı edilməli idi. Mən uşaq deyildim, axı sizin sözünüz olmasın, mən uşaq deyildim. Məni kimsə tutsun, saxlasın, əksinə məni tutub saxlasaydılar, mən daha da qaçasaydım. Bən alın yazıdan qaçmaq olmaz deyirsən. Bu olmalı idi. Olmalı idi. Sən bunu yaşamalıydın. Bəli. Bunu yaşayandan sonra kimləri tanıdın? Kimləri tanımadım ki. Mən sizə bir söz deyim. Ən çox insana yanan insan ailəsidir də. Amma mənə yanan mənim anamdır. Mən 5 bacı bir qardaşıq biz. Amma mənə yanan mənim anamdır. Bacılarım belə deyil. Mənim anamdır. Qınayır bacıların səni? Qınayırlar. Niyə qınamırlar? Ailəlidirlər. Ailəlisi də var, subay da var. Yəqin ailələrində problem olur. Bəli. İstintaq təcrizxanasında Bakıda bir bacım mənim görüşümə yoldaşından gizlin gəlirdi. Yoldaşı arası gedirdi, Naxçıvana qayıdırdı və yaxud hansısa bir rayona gedirdi, iş dalıyacaq, gizlin gəlirdi mənim yanıma ki, qoy yoldaşı bilməsin ki, gedib bacısın. Yəni, nə var, nə yox ki, onu deyəcək ki, sən türməyə narkotiklə tutulub sənin bacın. Sən türməyə gedirsən, onu dalıyacaq, getmə. O qızı yenə axtarırsınız siz, insanları da tanıdı. Çöldən tanıyırdım, amma içəri girəndə daha da biri var 2-3 nəfər qadın, rəfiqən ola, tanışın ola, biri var 500-dən, 600-dən qadın tanıyasın. Kimin üçün darıxırsan? Darıxdığım insanlar çoxdur. Onun üçün darıxırsan? Əlbəttə darıxıram, niyə darıxmıram? O sənə niyə atdı? Mən belə təsəvvür eləməzdim. Əslində, bir tərəfdən ona haqq verirəm ki, haqqıdır. Çünki bilmirdi. Bilsəydi, onsuz da mən eləməzdim. Hatsansa çəkinərdim. 5 il. 5 il. Bəli. Amma bu hadisə sənin başqa yox. Onun başına gəlsəydi. Mən qapıda palatka qurardım. Kamp qurardım türklər demişkən. Mən yatardım bu qapıda. Hər gün bir tonqal yandırardım. Hər gün bir səsimi verərdim ki, yəni eşit ki, mən buradayım. Ölməmişəm, amma mən buradayım. Qıraqda deyiləm, mən buradayım. O nə elədi? Bak, 2 zəng, 3 zəng. Özündən müğayət oldu, dedim, baş üstü. Niyə müğayət olmuram? Çıxanda inşallah görüşərik, dedim inşallah. Görüşərik. Özün deyil elədin. Qınamıram onu da. O sözü var ya, özün elədin. Özün yıxıldın da. Nə deyərsə ona? Xoşbəxt olsun, həyatına baxsın, nə deyim. Amma... Amma ürəyində hələ də qalıb. Əlbəttə. O həmişə burada surukdadır. Ömürlü suruk budur. Bağışlamayacaq səni. İstəmərəm deyici bağışlasın. İstəmərəm də. 4 divar sənə nə öyrətdi? Çox şey. Neynədin? Bax, nəyi götürdün burada? Səbirli olmağı, təmkinli olmağı, ürəyində söz saxlamağı. Deməyim heç kimə güvənməmək, çünki mümkün deyil onda insan yaşasın, robot kimi yaşayarsan. Ağlayırsınız? Əlbəttə ağlayırıq. Biz elə bir gecə yoxdur ki, biz oturub danışmayaq tutulmağımızdan, çöldəki həyatımızdan. Günü bu gündə biz danışanda keçmişdən danışmırıq, bu günlə danışırıq. Hər danışanda yenə də kədərlənirsən? Olur, olur, olmalıdır. Biz türmədək. Heyf, özümə heyf edirəm başqa üçün yox. Ömrümlə qəşəy vaxtlar, yaşımlə gözəl çağlardı, mən burada niyə keçirdim bunu? Anamı mən bu qapıya gətirdirirəm, mənim anam bu qapıya gəlməli deyildi. Mənim anam bu qapını tanımırdı. Heç biz bilmirdik ki, Naxçıvanda türmə var. Mən arada internetdə, ümumiyyətlə televiziyada baxırdım. Vaxtı ikən o türmədə çəkilən çəkilişlərə deyirdim, ay Allah, bunlar nələr çəkirlər. Mən haçansa inanmazdım ki, mən də gedib onların içinə düşəcəm. Onların arasına girəcəm. Anam bağışlayıb səni. Anam günü bu gün də məni bağışlamayıb. Anam hər görüşə gələndə, hər telefonda deyir, sən niyə tutuldun, deyirəm, ay ana, 2 il, 3 ay keçib, deyir, yox, sən çıxan günü və qədər də sənə deyəcəm.
Gelesin evdə də deyicim sənə ki, sən niyə tutuldun axı sən? Məndən gözləmirdilər axı. Amma yenə deyirəm, o narkotik məni elə bir vəziyyətə saldı ki, mən anama yalan da deyirdim. Anamın gözünün içinə baxa-baxa yalan deyirdim. Yəni bundan önəsi yoxdur. İndi o tanışan? Əlbəttə tanıram. İndi gəlir anamın izinə baxan bura. Elədiklərim yadıma düşür, dediklərim yadıma düşür. Amma gözləyirsən yoluna. Elə gözləyirəm. İndi nəyə ehtiyacın var? Hal-hazırda. Hal-hazırda heç istəmirəm, birdən anam böyrümdə olar. Burada yox ha, çöldə olam, anam böyrümdə olar. Cağlaşıb yatasız. Ağlayam, yatmayam, ağlayam. Mən tutulmamışdan əvvəl mənim anam çox qəşəngdir. Mənim anam görüşə gəlir, gözünün üstüdür, aldı da qapqaradır. Görürəm, anam çöküldü, anam çox çöküldü. Deyirəm, niyə belə olmuşsun, deyə bilmirsən. Mənim türmədə deyə qızım yatırır. Sən elədin. Mən elədim. Günah bilirəm, günahkarım. Demişəm də, deyirəm, ay Allah, anama deyirəm, nə olar, Allah mənə ömür versin, mənə yox, sənə ömür versin. Bir dənə çıxım, bu elə deyiləmir, hamısını əvəzin verəcəm. Deyir, əvəzin verə bilərsən sən mənə. Anam mən təzə tutulanda yasa gedib, anamı görüblər, bir-iki nəfər üzünü çevirib o yənə, deyib, bunun qızı narkotik ilə tutulub. Anam durub yastan ağlaya-ağlaya gəlib evə. Mənim anam qapının ağzına çıxıb çölə sumka qoyubdu. Qonşumuz gəlib təpiklə vurub sumkanı atıb qırağa. Ki, narkotiklə tutulub sənin qızın, narkotikdir sumkanın içindəki. Mən çəkdiklərim qalsın qırağa, mənim anam da çöldə çəkibdi. Mənim anam şəhərdə bir-iki nəfər var salam verir, indi mənim anamın salamını almırlar ki, sən qızın narkotiklə tutulub, bilən sən salam verərik, elə bilərsən də narkotik satansan və yaxud çəkənsən, biz sizdən ehtiyat edirik. Niyə axı? Mən günahımın cəzasını çəkirəm də. Ana neynəsin? Azadlığa çıxanda planlarım var. Çox. Nə planlamışsan özün üçün? İlk işim, bizdə ziyarətgah var. Mənim anamın yəni, sözü var, andı var ki, mənə aparsın ayaq yalını, əsəbə kəf, ora. Ondan sonra da deyib, sənin axıcımanla heç yerə qoyan deyiləm. Demişəm, mama, Allah ömür versin sənə, yəni sənin yanından uzağa da gidən deyiləm. Sənətlərimdir, inanmırsansa götür, cır, yandır, inanmırsansa. Deyib, qızım, nə inanmıram, sənin ayağıma deyib, zəncir bağlayacaq. Buranın türməsi nədir ki sənin üçün? Əsil türmə sən mənim yanımda olasın. Təhsil almışdın? Orta təhsil. Almaq planlayırsan çıxandan sonra? Da mən burada təhsil aldım da, mən akademiya oxumuşam. Bax, ola bilər ki, bugün sən hal-hazırda sənin videonu izləyən və sənin yolunu gedən qız var, hələ tutulmayıb. Nə deyərsən ki, o bu yoldan çəkinsin? Narkotikin axırı ya ölümdür, ya türmədir. Mən türməyə düşdüm, şükür edirəm, türməyə düşdüm. Mən ölə də bilərdim. Həbsxana kömək eləyirsənə? Mən elə burada düzəlmişəm. Qandal görməmişdin? Yox, görməmişdim. Mən qandal bir dəfə gördüm. O da tutulan günü gördüm. Əlimə baxıram, ağlayıram. Ay Allah, bu nədir? Elə bilirdim yuxudayım. Yəni, xəritədə qoysaydınız, nə yalan deyim, bəlkə də Cəllabadı tapanmazdım həmin dəqiqə. Orada o həyatında onu da bilmədiyin bir hadisəni yaşamışsan. Bəli. Bax, bugün bütün günü anadan danışdın da, anaya olan borcuvu, ananın qarşısında olan günahlarvı. Sən bir ana olsaydın, qarşında evladın olsaydı, neyəyərdin ki, onu bax, qoruyasan, sərf eləməkdən qoruyasan? İmkan verməzdim, balam bu yola geçsin. Yəni, bacardığım qədər yanımda saxlayardım. Qoyub yox, mənim balam mənimlə pis olsun. Qoyub yox, mənim balam desin ki, anam mənim başımın üstə çox ağalıq eləyir, çox başımda durur. Amma qoymazdım. Biraz da biz azad sərbəst olduq deyənə, çox sərbəst olduq. Anan sənə sərbəst deyirdi. Çox sərbəst deyirdi, bəli. İnşallah, azadlığa çıxanda. İnşallah. Bax, bayaq arzuladığın ki, o arzular var, hə? Hamısı bir-bir həyata keçsin. İnşallah. Keçəcəkdir. Allah böyük Allahdır. Allah yetimin Allahıdır. Saçını 51 yaşında ağartdığın ana səbirlə sənin buradan azad olmağı gözləsin. İnşallah. Gözləyəcəkdir. Ona demişəm ki, nə olur olsun, gözlə ya məni. Bildiniz nə deyirəm? Yəni, gözlə məni. Qadınlar adətən kişilərdən daha az cinayət törədirlər, amma vəziyyət hər il dəyişir. Qadınlar getdikcə daha ağır cinayətlər törədərək kişilərə çatırlar. Cinayətin cinsi yoxdur. Hər cinayətkar öz cəzasını almalıdır.